Salam əziz oxucular və çox hörmətli həmkarlar. 31 mart musiqi xadimi bəstəkar xanəndə Cabbar Qaryağdıoğlunun 160 illiyi qeyd edilir. Cabbar Qaryağdıoğlu 19-cu əsrin ikinci yarısında yetişən və musiqi tariximizdə ən görkəmli rol oynayan sənətkarlardan biridir. Xalqın içərisindən çıxmış bu sənətkar özünün bütün mənalı həyatını klasik Azərbaycan musiqisinin inkişafına həsr etmişdir. Ömrünün 60 ilini xalqdan öyrəndiyi və topladığı 500-dən artıq mahnını işləyib, Azərbaycanın xanəndəlik sənətini yaratmağa həsr etmiş müğənni Zaqafqaziyada ən yaxşı xalq ifaçısı şöhrəti qazanmışdı. Cabbar Qaryağdıoğlu 1861-ci ildə Şuşada Seyidli məhəlləsində anadan olmuşdu. Cabbar Qaryağdıoğlunu Azərbaycan xalq musiqisinin canlı tarixi ensiklopediyası adlandırırdılar. Onun oxuduğu muğan və xalq mahnıları indi də Azərbaycanın musiqi xəzinəsinin ən qiymətli inciləridir. Şərqin vokal sənəti tarixində geniş xalq kütlələri arasında Cabbar Qaryağdıoğlu ilə müqayisə edilə biləcək ikinci bir müğənni yoxdur. Onun adı dünya vokal sənətinin bir sıra görkəmli sənətkarların adları ilə yanaşı çəkilir. Cabbar Qaryağdıoğlunun səsi güclü dramatik tenor tipli səsi idi. O bu güclü və əzəmətli səsi ilə son dərəcə lirik mimur ruhlu muğam sayılan seycahı olduqca həzin və yumuşaq, eyni zamanda yanıqlı səsləndirməklə adamda elə təsəvvür yaradırdı ki, muğamı dramatik tenor yox, lirik tenor oxuyur. Azərbaycanda ilk sərk konserti 1901-ci ilin yayında Haqverdiyevin rəhbərliyi altında Şuşada Xandəmirovun teatr salonunda təşkil edilmişdi. Konsertdə Cabbar Qaryağdıoğlu böyük ifaçılıq qabiliyyəti göstərərək Azərbaycan şairləri Məhəmməd Füzuli, Mülla Pənah Vaqif, Qasım bəy Zakir, Seyid Əzim Şirvani və Xurşudbanı Natəvanın qəzəllərini doğma ana dilində ilham və məhəbbətlə oxumaqla xanəndəlik sənətində yeni bir mərhələ açmış, muğamatın geniş xalq kütlələri içərisində yayılmasına böyük köməklik göstərmişdi. Şuşadakı ilk şərq konsertindən sonra Azərbaycanın digər şəhərlərində xüsusilə Bakıda 20-ci əsrin ilk illərindən başlayaraq şərq konsertləri verildi. Azərbaycanda opera sənətinin meydana gəlməsində onun da rolu böyükdür. Opera səhnəmizin ilk aktyoru məhz Qaryağdıoğlu olmuşdu. Şeyh Suşinski, Bülbül, Davud, Səfiyarov, Zülfü adı Gözəlov, Xan Şuşinski, Cahan Talaşinskaya, Yavər Gələntərli, Mütəllim Mütəllimov kimi görkəmli muğam ustaları məhz Cabbar Qaryağdıoğlunun tələbələri olmuşdu. Cabbar Qaryağdıoğlunun böyük sənəti və zəngin səsi dünyanın bir çox sənətkarlarının, musiqişünas, bəstəkar və mədəniyyət xadimlərinin diqqət mərkəzində olmuşdu. Onun sənətinin sirləri gənc xanəndələrə öyrədilir. Onun şahnazı, qatarı, heyratısı musiqi xəzinəmizin ən qiymətli inciləri siyahısındadır.